Prezident İlham Əliyev hər bir çıxışında vətəndaşlara qarşı pis rəftar edən məmurları, vəzifəli şəxsləri sərt tənqid edib. Tələb edib ki, vətəndaşlara qarşı hörmətlə yanaşılsın. Ancaq prezident də etiraf edir ki, məmurlar kobuddur və vətəndaşları incidirlər. Azərbaycan vətəndaşına hər yerdə hörmət olmalıdır. Dövlət qurumları tərəfindən normal rəftar edilməlidir. Təhqir edilməməlidir, incidilməməlidir. Belə hallar var? Var. Kim bunu edir? Dövlət məmurları. Kim incidə bilər vətəndaşı? Dövlət məmuru. Bəzi hallarda məmurlar vətəndaşlara yuxarıdan aşağı baxırlar. Onları saymırlar, onları təhqir edirlər, qudurqanlıq edirlər. Bütün bu hallar var. Bunlar aradan götürülməlidir. Elə Biləsuvar rayon sakini Büstün Hüseynov da iddia edir ki, Biləsuvar gömrük rəisi Elçin Quliyev bir məmur kimi onu incidir. Büstünün dediyinə görə yeni təyin olunmuş rəis ona və oğluna məcburi ərizə yazdıraraq işdən çıxardı. Büstün iddia edir ki, Elçin Quliyev köhnə işçiləri işdən azad edərək öz qohumlarını onların yerinə təyin edib. Biz gömrükdə atabala, mən qazel sürürəm içərdə, sənin için daşıram. Evladım da, oğlum da, üzr istəyirəm, böyük oğlum da ştatla orada işləyir. Təzə rəis dəyişilib, 2-3 ildir, mən də neçə illərdir işləyirəm orada. Təzə rəis gəlib, indi hamını çıxardır oradan, bizi də işdən çıxardır ki, məcburən ərizə yazdırdılar, uşağı da bir gün çıxartdılar. Bunlar tələb edirlər ki, siz köhnə rəisin adamlarısınız, sizi ona görə işdən azad edirik. Burada köhnə rəisin, yaxud təzə rəisin nə kimi müqabiləsi var ki, bizi o məcburən ərizə yazdırıb işdən çıxartdırır. Ərizəni də yazdıranlar Vüqar Qasımovdur, onun Abdullayev Vaqifdir, Elçin Quliyevdir, rəis də Elçin Quliyevdir. Bunlar bizi işdən çıxartdırıb, hələ ki, öz qohumların hamısını saldırıb. Yəni sözümüz budur ki, dolanışığımızı, məsələn, qabağın aldılar, saxladılar, öz qohum ağrəbəsini salırlar. Deyirlər, gedin, hara şikayət edirsiniz, eləyin. Biz də hara şikayət edirik, qardaşım, baxan yoxdur. Bəzi yoldaş prezidentimiz, cənab prezidentdən də xahişimiz odur. Bizim işdən çıxmağımızın səbəbi nədir? Bizi dövlət məmurları işdən çıxardırlar və bizi işsiz qoyub evdə nəsə bir, nə bilim, çətinliklə dolanmağımızı istəyirlərmi, bilmirik nəyə görə. Axırı ki, prezidentimizdən xahişimiz budur ki, bu işlə əlaqədar bizə bir məlumat versinlər, bizə bir köməklik eləsinlər, kömək əllərini uzatsınlar. Niyə biz çöllərdə qalmalıyıq, niyə işsiz qalmalıyıq, bu vədə ev işsiz qala bilərmi? Sizdən artıq tərəzə xahiş edirəm, bu işə bir ciddi yanaşasın. Sonda onu da xatırladım ki, səsləndirilən fikirlər Kanal 13-ün mövqeyini əks etdirmir və hər zaman olduğu kimi qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.